Məmməd Quliyev hərbiçidir. Düzdür, indi onda hərbiçi cüssəsindən əsər əlamət qalmasa da, o 18 il zabit işləyib. 18 illik zəhmətini, həyatını isə Azərbaycan səhiyyəsi, dırnaqarası, savadlı həkimləri puç edib. Dişini müalicə etmək üçün həkimə müraciət edən zabit həkim səhlənkarlığından gepatit S xəstəliyinə tutulur. Elə nə olursa, bundan sonra olur. 5 ildir yoldaşım yataq xəstəsidir. Yataq xəstəsindəki hospitalda kurs müalicəsi alan zaman, yəni öz ayağı ilə gedib hospitala mən hazırlaşıb kurs müalicəsi alsın, amma hərbi hissədə işləyirdi də, yəni hərbiçi olaraq işləyirdi. Kurs müalicəsi alarkən orada həkim səhlənkarlığından, yəni ki, şəkəri olduğunu yəni yoxlamadan bir gündə, yəni halı pisləşir deyə qlikozalar, deyə, şirələr 3 dəfə gün ərzində, 3 dəfə şirə vuraraq komaya saldılar. Haradasa bir həftə reanimasiyada qaldı, vəziyyəti ağırlaşdı. Ondan sonra və tədricən geridə, yəni yeriməsində problem oldu, iflic duruma gəldi. Yəni evə hərbi hissədən, yəni ehtiyata buraxıldı xəstəliklə. Vəziyyəti də ağırlaşdı, getdikcə ağırlaşdı. Azərbaycan səhiyyəsi nə qədər bərbad durumdadırsa, Müdafiə Nazirliyi də eyni durumdadır. İllərdir xidmətində duran zabitinə sahib çıxmaqdansa, onu müalicə etdirməkdənsə 20 illik iş təcrübəsini elə özlərinin savasız həkimləri ucbatından başa vura bilmədiyi üçün hərbi hospitala qəbul etməkdən imtina edir. Hospitala müraciət elədim, vəziyyət ağırlaşdıqca. Bizə dedilər ki, 18 ildir tamam olub, yəni 20 il tamam olmadığı üçün biz onu götürə bilmərik. Dedim, burada olub həkim səhlənkarlığından. Sizə görə olub da, dedi ki, onun həminki vaxtında təzimət açardınız, ya ilini artırardılar, ya da ki, pul verərdilər belə. Həminki həkim də rəhmətə gedib, Sərdar doktor idi, həminki həkim də rəhmətə gedib. Əlaçsız qaldıq, yəni də biz bildiyimiz qədər, yəni ki, gücümüz çatdığı qədər, yəni Bakı sağlamlıqda, nə bilim, Seymaşqada falan bir çox xəstəxanalarda öz gücümüzə bacardığımız elədik, qalanda evdə müalicələrini elədik biz. Yəni, harasa mart ayında bir də hospitala getdim, xahiş eləyəm ki, vəziyyəti ağırlaşır da, yəni heç olmasa bir kursda demirəm qaldırın, gəlsin falan, heç olmasa rahat olsun da biraz özünə gəlsin, vəziyyəti ağırlaşır. Heç qapıda elə qarşıladı, Vüqar doktor dedi ki, biz bunu götürə bilmərik, yəni mənim icazəm, mən götürsəm də qanunla icazəm yoxdur, 20 ili tamam olmayıb, yəni ki, bu nə qanundur, mənə çatmır. Yəni, indi ayağı gördünüzdə çürüyür, yəni ki, çox ağır durumdadır, az yaşlı uşağım var evdə də, yəni ikimiz baxırıq, yəni 5 ildir yataqdadır, heç bir dəfə heç kimsə gəlib maraqlanmayıb. Aytaç Quliyeva deyir ki, Heydər Əliyev fondunun təşəbbüsü ilə yoldaşının müalicəsini bir sayılı klinik xəstəxanası öz öhdəsinə götürmüşdü. Lakin çox keçmədi ki, klinika xəstəyə baxmaqdan imtina edir və Aytaç xanıma zorla müalicədən imtina ərizəsi yazdırırlar. Keçən il oktyabr ayında sosial şəbəkədə görüb Heydər Əliyev fondundan zəng gəldi mənə, dedi ki, yəni, Semaşqa dediyimiz xəstəxanada yəni, müayinəyə aparırıq. Müayinə dediyi üçün, mənim müalicə adından deyilsəydim, mən icazə verməzdim. Semaşqa heç bir zaman müalicə yeri olmayıb mənə görə. Yəni, apardılar, müayinə deyib, reanimasiya qoydular. Bir həftə reanimasiyada qaldı, heç nə, palataya keçirdilər. Çünki heç şəkərini 300-dən aşağı sala bilmədilər orada. Palata otağa keçirdilər. Otaqda da ki, bir gün saxlamadan deyir ki, ağır xəstədir, biz buna baxa bilmərik. Aparın evinizdə baxın. Mən də dedim, necə gətirmişsə, bu elə bir xəstədir ki, nasilkada gələn bir xəstədir də. Yəni, mən taksidə aparıb gətirə bilmərəm. Necə gətirmişsə, onu evə aparın, qoyun. Mənə kağız yazdırdılar ki, mən öz xahişimlə aparmışam. Sonra da maraqlan, bir-iki nəfərini maraqlandıq. Fondda deyilib ki, yəqin ki, xəstəxana tərəfindən deyilib. Deyib ki, yəni, sahib, yəni ki, mən də, yəqin ki, özəl xəstəxana istəyir, buranı bəyənmədi, ona görə çıxartdı. Bu nə gülünc bir şeydir, özləri dedi, nədir. Bura Azərbaycanda adi bir əməliyyat keçirdəndə özləri deyəndə ki, yaz bir şey başıma gəlsə, mən cavabdeh deyiləm. Belə bir yer, adi bir şey kimi mən də ona qol çəkdim.